İyunun 14-ü saat 10:00-dan itibarən Ermənistan Silahlı Qüvvələrinin bölmələri Vedi rayonunun Arazdəyən yaşayış məntəqəsi istiqamətində yerləşən mövqələrindən Azərbaycan ordusunun Naxçıvan Muxtar Respublikasının Sədərəy rayonunun Heydərabad yaşayış məntəqəsi istiqamətində yerləşən mövqələrini yenidən müxtəlif çaplı silahlardan intensiv atəşə tutub. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Ordumuzun bölmələri tərəfindən cavab tədbirləri görülür. Əməliyyat şəraiti bölmələrimizin nəzarəti altındadır. Müdafiə Nazirliyindən bildirilib.